Növbəti məhsulumuz həm ustaların işinə yarayır, təbii ki, həm də elə sürücülərin də bundan xəbərdar olması bəzən elə ustaya yön verə bilər ki, bax belə bir şey var, eşitmişəm, gəlin yoxlayaq. Contact cleaner adlanır, gördüyünüz kimi naqil başlıqları, ştekerlər deyilən, onlar üçün nəzərdə tutulur, 16 manatlı qiyməti və üzərində belə qeyd olunur ki, həmin bu bardal, kontakt sprey, avtomobil, motosiklet, su nəqliyyatı, kənd təsərrüfatı kimi sahələrdə elektrik, elektron və digər növ kontaktların təmizlənməsi, yağdan azad edilməsi üçün peşəkar vasitə olaraq hazırlanıb. Daimi elektrik təchizatlarını təmin edir və zəif kontaktı aradan qaldırır, yağları, tozu və çirki parçalayıb aradan qaldırır, suyu və nəmi kənarlaşdırır, yağlı səth və yaxud da ki, hər hansı qalıq buraxmır. Tez quruyur, boyalar, rezin, plastik səthlərdə istifadə oluna bilər, qeyri-toksikdir. Və istifadədən öncə aparatı şəbəkədən ayırmaq lazımdır. Məhsul birbaşa olaraq təmizləməli, hara ki təmizləməlidir, ora püskürdülür və spreyin gücündən yararlanmaq, çöküntüləri yararlanaraq çöküntüləri kənarlaşdırıb, aparat tamamilə təmizlənir, sıxılmış hava və ya hamar parça ilə də qurudur. Yəni, gördüyünüz kimi, təkcə avtomobil deyil, müxtəlif sahələrdə bu məhsuldan istifadə olar. Xüsusən də görürsən ki, uzun müddət yatmış avtomobil, Amerikadan uzun yol gəlmiş avtomobillərdə də belə problemlər yarana bilər. Ona görə də buyurun, lazım olarsa, bardal məhsulları satılan yerə müraciət edə bilərsiniz.